Sabirabadda 16 yaşlı oğlanı və 12 yaşlı əkiz qardaşları elektrik cərəyanı vurub. Sabirabad rayon prokurorluğunun məlumatına görə iyulun 31-i saat 11 radələrində rayonun Cavad kəndi ərazisindən keçən su kanalında 3 nəfərin ölməsi barədə məlumat daxil olub. İlkin araşdırma zamanı 2007-ci il təvəllüdlü Orxan Əlizadə və onun qohumları əkiz qardaşlar 2011-ci il təvəllüdlü Nihat və Əjdər Əlizadənin elektrik cərəyanı vurması nəticəsində ölməsi müəyyən edilib. Fakta görə Cinayət Məcəlləsinin 2 və daha çox şəxsin ölümünə səbəb olan səhlənkarlıq maddəsi ilə cinayət işi başlanılaraq ibtidai istintaq aparılır.